Dekabrın 3-ü saat 17 radələrində hüquq müdafiəçisi Rüfət Səfərov evinin önündə saxlanılıb. Ona cinayət məcəlləsinin 221.1, 178.3.2 maddələri ilə ittiham irəli sürülüb. Hazırda Binəqədi rayon polis idarəsinin müvəqqəti saxlanma yerindədir. Rüfət Səfərov deyir ki, həbsi 2 gün sonra Amerikada alacağı insan haqları mükafatı ilə bağlıdır və cinayət işi uydurmadır. Belə oldu, deməli, atası ilə oğlu yenidə aşağı idmana aparsın uşağı. Orada dedilər ki, bəs elə qapının ağzında götürdülər, apardılar. Bir məsələ var, neçə il bunlar öncədən nəvəmin yanında Rüfəti tutdular, apardılar. Ayıb deyilmi? Əgər bir cinayətkardırsa, kimsə, Rüfətdən danışmam, Allah eləməmiş, ona bir çağırış olar, gələrlər, apararlar, göstərərlər ki, filan şeyə görədir. Sən qapının ağzında tutub aparırsan, belə şey olur. Və bildirdi ki, əvvəllər tanımadığı şəxs ona avtomobil qarajda saxlayarkən hücum eləyib və bundan sonra işdə indi şahid qismində çıxış eləyəcək polislər tökülüşüb və onu gətiriblər idarəyə və həmin şəxs şikayətində bildiribdi ki, atasından torpağın yarısını almışam, təxmini 58 min, belə yadımda qaldı, 58 minə. Və sonradan da gəl torpağın ikinci hissəsini almaq üçün Rüfətə pul verib. Ümumiyyətlə də Rüfətlə hər hansı bir formada görüşməyiblər. Polis idarəsinə gedirik, gətiriblər və ilkin araşdırma onun şikayəti, həmin şəxsin şikayəti əsasında Rüfət Səfərov Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 221.1 və Cinayət Məcəlləsinin 178.3.2 maddəsi ilə şübhəli şəxs qismində saxlanıldı. Rüfət Səfərov 2015-ci ilin dekabr ayında Zərdab rayon prokurorluğunun müstəntiqi vəzifəsindən istifa verib. 2016-cı ilin yanvar ayında o cinayət məcəlləsinin 311.3.2 maddələri ilə təqsirli bilinərək 9 il müddətində azadlıqdan məhrum edilib. 2019-cu ilin mart ayında prezidentin imzaladığı əfv sərəncamı ilə azadlığa buraxılıb. Hazırda Müdafiə Xətti Hüquq Müdafiə Təşkilatının həmtəsisçisidir. Rüfət Səfərov saxlanılmasını siyasi sifariş hesab eləyir. Daxili İşlər Nazirliyinin verdiyi məlumatda isə Rüfət Səfərovun torpaq alqı-satqısı ilə bağlı bir nəfərlə münaqişə yaşadığı və məsələnin araşdırılması üçün saxlandığı deyilir. İndi bax, bu danışdığımız məsələlər var. Artıq Azərbaycan cəmiyyəti norma kimi qəbul edildi. Gülzar Məmmədli, Amerikanın səsi üçün.